Biz öz bildiğimiz, özümüzünkü saydığımız arazilerde yerleşirik. Ve yeri gelmişken bir daha tekrarlayayım ki o anklavlar da bizimdir. Ve orada da yerleşmeliyik. Yani onu o akta danışmamalıyız. Orada sadece yerleşmeliyik. Ve Heydər Bey'in sözüne güvvet, o anlar anklav kimi kalmamalıdır. Azerbaycan esas arazisiyle quru birleşmesi olmalıdır. Yeri gelmişken bunun çeşitli yolları var. Beynəlxalq hüquq bu mənada bir neçə imkanlar yaradır. O ərazilər almaq olar, məsələn, pulla. Bunun presidentləri çoxdur. Çin Tacikistandan 1000 kvadrat kilometr pulla ərazi alıb. Qazaxıstandan 400, Qırğızistandan 200 kvadrat kilometr. Trump Qırğızistanı birdən aldı. Trump xatırlayırsa Qrenlandiyanı almaq istəyirdi. İndi düzdür, Danimarka razılaşmadı. Amma razılaşsaydı baş tuta bilər. Yəni, dövlətlərin əraziləri pulla alıb satması çox normal beynəlxalq hüquq praktikasıdır. İndi mən demirəm ki, məhz biz də belə eləyik, amma hər halda deyirəm ki, beynəlxalq hüquqda da var. Pul da ala bilər, icarəyə, məsələn, Zəngəzur koridoru. İcarəyə götürə bilərik, 100 il. Yavaş-yavaş özünküləşdirirsən də, yəni öz maraq çevirəvə qatırsan. Bunlar hamısı, bilirsiniz, çoxları deyə bilər ki, beynəlxalq hüququn icazə verdiyi qaydalardır bunlar və normal danışıq təklifləridir. Biz bunu sınamalıyıq. O ki, qaldı... ODKB və digərləri. ODKB-nin qarışması üçün heç bir hüquq əsas yoxdur. Bəhanə belə yoxdur. Olsaydı elə müharibənin qızın vaxtında edərdi. Amma orada Azərbaycan xarici siyasəti ilə qurub ki, ODKB-nin bütün üzvləri demək olar ki, indi Rusiya biraz ayrıca da aydın ki, çəkisinə görə. Amma Belarus bizim yanımızdadır. Qazaxıstan, Qırğızıstan, Tacikistan. Onlar bizə qarşı heç nə edəsi deyirlər. Əksinə bizə silah da satırlar bəziləri. Rusiyada Paşinyanın çox ümid etdiyi kimi davranmadı müharibə dövründə. Bundan sonra nəyinə lazımdır ki? Ayrıca Cavanşir bəyin tam doğru söylədiyi kimi, bura Fransanın və Amerikanın müşahidəçilərini dəvət etməklər Rusiyanın ümumiyyətlə marağına uyğun davranmamış kimi görünür Ermənistan. İndi Rusiyanı mən açıq müzakirə etmək istəmirəm. Bizim Rusiyayla öz problemlərimiz olacaq gələcəkdə. Amma sırf bu baxımdan əslində bizim də razılığımız lazımdır. Çünki o həm də bizim sərhəddə. Nədir? Yəni Ermənistan bizlə olan sərhədə kimisə çağırır. Elə şey ola bilməz. O bizlə olan sərhəddirsə, o bizim razılığımıza bağlıdır. Biz də bu razılığı verəsi deyilik, aydın məsələdir.